Hər vaxtınız xeyirli uğurlu olsun əziz bacılar. Necəsiniz? Yeni vloguma və kanalıma Aysin Şirinli xoş gəlmisiniz. Bugünkü gün biraz tumbanın üstündə dəyişkənlik etmək istədim və sonradan ərzaqları qablarına dolduracam. Sizi də yeni ərzaq plastik qablarla tanış etmək istəyirdim. Bəzi ərzaqlarım qapsız idi. Onun üçün bunları aldım və çox münasib qiymətə. Və birinə də şoraba qoydum soyuducunun içinə. Çünki böyük bankada ya da ki böyük plastik qabda istifadə etməyə heç sevmirəm və hər dəfə də narahat olurum götürməyə. Çəyən bugün kursu olacaq, amma indi saat 11-in yarısıdır və mənim biraz vaxtım var ki, bu börəki hazırlayım, şirim yeyək və sonra da gidək hazırlığa. 3 baş spanak bizə lazım olacaq və 1 baş da yaşıl soğan. Əgər istəyirsinizsə, yaşıl soğanı əlavə etməyə də bilərsiniz. Və 1 manatlıq pendir almışdım, çox duzlu olmayan, belə normal yerində. Əgər pendiriniz çox duzlusa, duzdursa sosun içinə duz əlavə etmək lazım deyil. İndi isə onun içini çəkin edirəm. Yarım stakan qatıq, 2 dənə yumurta, yarım stakan duru yağ, 1 çay qaşığı qabartma tozu, bir damcı duz. Dediyim kimi pendir duzlu olmadığına görə biraz duz əlavə etdim. Və bir xörək qaşıq sirkə və 2 qaşıq un. Hamısını qəşəng qarışdırırıq. Bu bizim böyrəyimizin içliyi olacaq. Sos kimi bir şeydir. Yaxşı-yaxşı qarışdırıram ki, düyüntüklərin hamısı açılsın. Və bir-bir yuxamızı götürüb içinə içliyi vururuq və spanakla pendiri tökürük içinə. Sonra da bükürük. Mən qıraqla belə bağlayıram. Sonra da bükürəm. Əvvəllər mən bilmirdim böyrək nə deməkdir. Elə bilirdim ki, ciyar böyrək var ya qızlar, o yeməkdir. Sonra da dedim ki, reseptə baxsam nə olacaq ki? Və reseptə baxdım ki, tamamilə başqa şeydir. Əsas da bunu türklər hələ pişirir. Və yoxlamaq istədim və İçlikin gördüm, dedim, Allah üçün sirkə gedir, nə getmir, bu necə reseptdir. Amma yenə də sınadım, yoxladım və çox xoşumuza gəldi də. Bunu arada çox tez-tez pişirirdim, sonra nəyəsə spanak tapılmır də pişmirdim. Və qızlar, 10 dənə kiçik yuxuyu büktüm hamısın və əlavədə yekə yuxalarım var idi də. İstədiyim yekəsini bükəm, baxam, görüm necə alınacaq. Fikirləşdirdim ki, ay Allah, bunu mən necə büküm? Sonra dedim ki, Aysel, necə balacasını bükürsün, bunu da hələ bük. Və əvvəllər içində içlikini çox tökürdüm. Amma deyim ki, içlik içində az olanda onda dadlı olur, onda xırçıtlı olur. Onun üçün də hamısına içliyi az qoyuram və sizə də hələ etməyə məsləhət edirəm. Sonra da qızlar, spanak tapılmayanda mən adi gövgərti ilə edirəm və deyim ki, həmən ki, tamı olur. Yəni, çox belə seçilmir. Və indi üstünə mən yumurtanı bir dənə açdım və içlikdən qatdım. Yuxaların hamısının üstünə yaxırıq.
Ve üstüne de kızları küncütle çörek otu sepeceğim. Böyle düşünürsen ki xırda bir şeydi, ama necə də pişirdiğimizin dadını değişir ve əlavə bir fərqli tam verir. Əsas da mən küncütü çok sevirəm. Özümü gücün saxlamışam ki, bütün bankanı səpdim böyrəklərin üstünə. İkinci partiya böyrəyin də əlbəttə ki, uşaqların köməyinə olur. İnci deyir ki, mən üstünə yaxacam yumurtanı və mən də narazı olmadım. Onsuz da hər an ki, birincisi pişirdi və tələsməyə yeri yox idi. Sen birinci ağlarından dürük kuncuddan. Sonra da hepsini. Hamısına tek bir. Ve tak. Da. Nasıl fazla? Tek ortasına dökme bir ekranı. Çok karasına çok dökme. Hadi. Görün kızlar neçəsi qalıb, uşaqlarımızın daşıyıb yeyiblər. Və sonra da böyüyünü də doğradım, baxdım. Bu formada da qəşək əla xırçıtılı alınır. İkinci partiyamız da hazırdır. Bunları da iki yerə böləcəm. Biz də getdik hazırlığa gəldik və neçə gündür ki həvəsə gəlmişdim ki gündəliyimi yazım, yenidən istədiyim planlarımı, ideyalarımı hamısını vərəqə köçürdüm. Neçə vaxtı bunu unudurdum etmək, həm də ki həvəsim gəlmirdi. Deyim ki, mən həvəs insanım, əgər mənim həvəsim olmasa mən heç nə edə bilmirəm. Gələm ilhamım gələ ki nəsə edəm. O ev işlərə də aiddir, videolarda aiddir, gördüyünüz kimi videolar məsəl üçün tez-tez gəlmir. Yəni ki, mən ilhamsız onu edə bilmərəm. Və mən də bugün planlarım çiçəyə hazırlığa aparmaq idi. Adi bir işdir, sadəcə çox küləkli idi. Getmək istəmirdim, həm də fikirləşirdim ki, çox yoxdur. Yoldaşım şükür bizi apardı, qoydu. Və kursun planı da verdim. Sonra nə idi planlarımda? Və vlogu da montaj edib yükləmə. Təəssüf ki, onu edə bilmədim.
Gündəlik yeməm başlayıb, sonra dayandırıram. Çünki ev işləri olur, deyirəm ki, həvəsə gəlirəm. Deyirəm, bu qavları yum, yemə pişirəm, sonra yazacağım. Sonra da nəsə başqa biri çıxır, hili də qalır. Deyirəm, gecə yazaram, onda da şey yorğun oluram. Boş vaxtım o anda da həvəsim olur. İndi dedim, sir dünya dağılsın, sir ev dağılsın, qab-qaşıq dolub moykandan çıxsın, getsin. Mən oturub bunu yazmalıyam və mənim üçün bir relax kimi bir şeydir. Sakitdirici, məsəl üçün əsəblərimi sakitləşdirir. Elə bir ki, özümü tamamlanmış kimi hiss edirəm. Və stolun 50% tərəfində uşaqlar bütün boyaları açıblar, mənim boyalarımı. Və onlar da özün üçün öz gündəliklərini çəkirlər, eləyirlər, rəhləyirlər. Oturub baxaraq, qızlar biz də bugün belə rəsmi işlərlə məşğul uşaqlarla və onlar da mənim kimi bu işləri çox sevirlər. Gündəlik doldurma videolarda çox-çox sevirəm və daima da baxıram və bir bloggerə baxıram. Gündəlik çox yapışdırır, rəhləyir, nə bilim, nəyir. Sonra deyir ki, 31 yaşım var. Deyirəm, ayda 31 yaşı var, yapışqan yapışdırır da şəkil çəkir. Sonra deyirəm ki, Aysel, sənin də 30 yaşın var və sən də bu işi görürsən. Demək istəyirəm ki, qızlar, sevdiyiniz işə məncə yaş məsələsi heç fərq etmir də. Onsuz da insan əqdəri böyüdükcə də yenə həmək kimi ruhunda uşaq kimi qalır. Sadəcə bəzi düşüncələr böyük insan kimi, valideynin kimi düşünürsən, edirsən avtomatik. Və deyim ki, gündəlik yazmaq prosesi bizdə qızlarla axşama qədər çəkdi və deyim ki, çox-çox sevindim, çox rahatlandım. Nəhayət ki, mənim əllərim çatdı qızlar. Və öcə axşam düşmüşkən, haradasa saat 9 idi, mən stolu bir güclə təmizlədim, kraskadan yudum, düzdü bəzi ləkələr qaldı, heyf, yeni klonkam. Qızlar, video baxıram, elə bir ki, 1.70 kiloyam, amma əslində 47 kiloqramam, sadəcə bilməm, nəsə, videolarda çox kök görünürəm, sizcə elə görünürəm, yoxsa mənə elə gəlir. Və qızlar, ütüm o qədər superdir ki, hələ ki, düzdə davamını sonra bilmək olmaz. Bəzi şeylər bir-iki gün yaxşı işləyirlər, sonra da nəsə xarab olurlar. Və çox xoşuma gəlir, elə bir ki, paragenerator kimidir. Düzdə çox su aparır, tez-tez doldurasan, çünki paru çox verir. Və məsəl üçün, paltarıca qatlayanda o paru bıraxan yeri söndürürəm və yeni dütləyəndə basıram. Ki, su tez qurumasın və paru dəhşət gəlir və deyim ki, əgər istətdiyin şeylər qəşək keyfiyyətdədir, yaxşıdır və o işi görmək üçün gözündə durmur, həvəs edirsən, coraba qədər məsələcəndə hər şeyi ütülüyorsan. Və bütün firmasından maraqlanan qızlar Socani firmasıdır, çox qəşəkdir, bəndim, inşallah davamlı belə olacaq. Məni pis etməz, peşman etməz aldığıma görə. Sonra da mənim işimi mənim ağlı qızım davam elədi. Deyim ki, çiçək çox sərgəlidir, təmizkardır və deyim ki, əsl mənim kimidir, ev dekorları xoşlayır, qavqacaqları xoşlayır, gündəlik yazmağı xoşlayır, bloggeri xoşlayır. Ümumiyyətcə, mənim nə hobbilərim varsa, çiçək də onu xoşlayır və istəyir etməm. Deyirəm, çiçək sənin üzlən çəkim video, yoxsa ki, üzsüz.
Deyirəm, amma bütün məni çək, bəs necə biləcək ki, bu paltarları mən qatlayıram. Və qızlar baxın, görür necə də hər şeydir. Və deyim ki, mənə kömək etmək istedik ki, işim az olsun və ütlədiyim paltarların hamısını aşırdı. Əziklədim, dedim can. Dedim, amma ona kömək elədin. Düzdür, sonra hamısını yığdı yerinə və oyuncaqların hamısını yığır yerə təmizləyir, edir. Mənə həməşə qulasır. Və indi də məncə hər kəsin evin bazı uşaq kimi bir şey dənədir ki, oy mama yorulmuşam, belə baxır. Və qızlar, bu gözəl dəqiqələrdə də mən sizinlə sağolaşıram. İnşallah bəyəndiniz bu vlogu. Allaha əmanət olun, özünüzü qoruyun. Hamınızı öpürəm bir-bir. İnşallah tezliklə yeni videomda görüşərik. Gecəniz xeyirə qalsın. Hələlik. Thank you.